Dövlət İmtahan Mərkəzinin elektron imtahanlar mərkəzində ilk dəfə olaraq dövlət qulluğuna qəbul və dövlət qulluğunda fəaliyyətin davam etdirilməsi üzrə imtahan keçirilir. Hazırda vətəndaşlar kompüter arxasında əyləşərək verilən sualları cavablandırmağa çalışırlar və xüsusi olaraq onu qeyd edeyim ki, həmin vətəndaşlar imtahanla bağlı cavabları elə anındaca öyrənə bilirlər. Həm binanın özü olsun, binada təchizat, yeni binanın istifadə verilməsi, imtahan elektron şəkildə aparılması bizim üçün çox asan idi. Və ən əsası da təbii ki, imtahandan dərhal sonra imtahan bitdikdə imtahan nəticəsinin bilinməsi bizim üçün çox rahatlatdı bizi, belə deyək, artıq yəni bir neçə saat gözləmirik. İmtahan çox uğurlu keçdi, tələb olunan baldan 12 bal daha yuxarı nəticə əldə etdim. Bu mənim üçün çox sevindirici haldır. Və hətta belə düşünürəm ki, buranın şəraiti də onda rol oynayır ki, mən daha çox belə deyək, fikrimi cəmləyim, suallara yönləndirim. Bu, ümumiyyətlə, kompüterlərin sürətli işləməsi, sistemin əlçatanlığı, sualların əlçatanlığı, sistemdə hər hansı bir donmanın filan olmaması bizim üçün çox asan idi ki, suallara, istədiyim suala vaxtında baxa bilək və heç bir əlavə zaman itirməyək. Dövlət qulluğunda fəaliyyətin davam etdirilməsi üzrə imtahanda iştirak edirəm. İmtahan nəticəm uğurlu alındı, digər namizədlərə də uğurlar arz edirəm. İmtahan nisbətən asan idi. Düşünürəm ki, bunu asanlaşdıran bizim üçün yaradılan şərait də oldu. İlk dəfədir biz bu elektron binada imtahan veririk. Ən yaxşı hal odur ki, biz imtahanı verən kimi nəticələrimiz ekranda görünür və növbəti gün üçün stres həyəcan yaşamırıq. Onun üçün də təşəkkürlərimizi bildiririk. Dövlət qulluğuna qəbul imtahanı bu A növ üzrə olan imtahandır. Qeydiyyatdan 116 nəfər keçmişdi. Hal-hazırda 111 nəfər bu imtahanda iştirak edir. Fəaliyyətin davam etdirilməsi imtahanı isə bu elektron qaydada, yəni həm bu binada, eyni zamanda Naxçıvan şəhərində keçirilir və Bakıda olan binada 80 nəfər, Naxçıvanda isə 8 nəfər imtahanda iştirak edir. Burada qeydiyyatdan keçənlərin hamısı fəaliyyətin davam etdirilməsi imtahanına gəliblər. Bu elektron qaydada keçirilən imtahanların bir sıra üstünlükləri var. İlk növbədə namizəd dərhal imtahan nəticəsini əldə edir. Eyni zamanda bizim imkanımız var ki, bu yeni yaradılmış texnologiya əsasında vahid mərkəzdən bir çox yerlərdə keçirilən imtahanların idarə etməsini həyata keçirək. Yəni bu gün həm Bakıda, həm Naxçıvanda imtahanı keçirir və onun idarə etməsi də Bakıdan həyata keçirilir. Həmin o imtahan zallarına nəzarət eləmək mümkündür, ora səsli müdaxilə eləmək mümkündür. Oradakı imtahanı da eyni qaydada biz Bakıdan idarə edə bilirik. Dövlət İmtahan Mərkəzinin rəsmi internet səhifəsində onların şəxsi kabinetlərində əlavə olaraq imtahan nəticələri də yerləşdiriləcəkdir. İmtahan prosesində hər hansı bir neqativ hal müşahidə olunubmu? İlkin məlumatlara əsasən hər hansı bir qayda pozuntusu qeydə alınmayıbdır.